Salam dostlar, mənim adım Səməd Ağayevdir və siz Asbaxçı layihəsini izləyirsiniz. Bugünkü buraxılışımız Gecə Qonağı 2 filmini həsr ediləcək. Beləliklə, başladıq. Açığı desəm, mən bu filmin ikinci hissəsini uzun zaman indi ki gözləyirdim. Filmin premierası Nizami kinoteatrında baş tutdu və biz Kənan Əməmin Gecə Qonağı 2 filmini izləyə bildik. Bu filmdə də bəyəndiyim və bəyənmədiyim bir neçə nüanslar vardı ki, növbəti dəqiqələrdə bu fikirlərimlə sizinlə bölüşəcəm. Film başlamamışdan öncə Kənan Əməm səhnəyə çıxdı və jurnalistlərə tövsiyə elədi ki, filmin premierası haqqında yazanda kiminsə yubqası cırıldı və yaxud da bu tip mövzularda olan xəbərləri yazmasınlar və məhz filmə aid xəbərlər yazsınlar. Dəqiq yadımdadır ki, qala gecələrin birində aktrisa Pərvin Əbiyevanın paltarında kiçik bir yırtıq mı var idi? Bundan bir xəbər düzəltmişdilər və fotolar da paylaşılmışdı. Başlıqsa təxmini belə idi ki, Pərvin Əbiyevanın paltarı cırıldı. Pərvin Əbiyeva pis vəziyyətdə qaldı, ya aktrisa pis vəziyyətdə qaldı. Buna bənzər bir başlıq var idi və şəkillərdə də bərbad və yaxud da tragik bir vəziyyət yaranmamışdı, amma ən azından jurnalistlər bundan bir xəbər yaratmışlar. Yəqin ki, Kənan Əməm bu tip xəbərlərə işarə edərək çıxışında bunu qeyd etdi. Xanımlar oturub orada, təbii ki, bilmirəm kimdir və enerji içkisin süzmüşəm, beləncəsində oturmuşam. Kənan müəllim şəkildə, mən də Naxçıvandan gələn saf adam. Hardan bilim bu mənə nəsə şey eləyəcək? Belə düşəm əlində söhbət edirəm. Şak çəkir və abırsızcasına, hayasızcasına o çəkdiyi linki mənə göndərir ki, Kənan Əməmi içki süfrəsində xanımlarla yaxaladıq. Əzübillah, lənət sənə kör şeytən, səbir. Bir neçə vaxtdan sonra bunu görmüşəm, adı Fuaddır. Deyirəm, ay Fuad. Mən sən başıma oksigen getmir, nə yeyirsən, nə içirsən, bunu nə yazıdı yazmışsan? Deyir, yazsaydım enerji sokla içir kimi oxuyacaqdı. Film yayıma başlamamışdan öncə ekrana Şahin Zəkizadənin şəkli gəldi və bu filmin ona həsr edildiyi qeyd olundu. Kənan Əməm Şahin Zəkizadə ilə olan dostluğuna bu qədər dəyər verir. Bu, dostluğuna sədaqətli olmasının bir nişanəsi idi. Bunu bəyəndim. Filmdə ən çox bəyəndiyim cəhətlərdən biri də kadrlar arasında fokusun dəyişməsi idi. Ola bilsin ki, bu sadəcə operatorun bacarığı olub və yaxud da fokus puller bu işlə məşğul olub və belə bir maraqlı nəticə alınıb. Bəyəndiyim növbəti nüanslardan biri də filmdə bir neçə səhnədə və müəyyən kadrlarda Qarabağ komandasının forması xüsusilə orada görünür. Məncə bu təqdirə layiqdir. Təəssüf ki, filmdə bəyəndiyim nöqtələrin sayı bu qədər azdır və mən keçirəm filmdə bəyənmədiyim nöqtələrə və məncə onlar kifayət qədər idi. Filmdə belə bir səhnə var ki, Pərvin Əbiyeva avtomobili ilə qəza törədir. Qəza baş verən anda onun mobil telefonu əlindən çıxır və təxmini belə bir formada avtomobilin ön şüşəsinə tərəf uçur. Əgər yanılmıramsa, bu səhnə kompüter qrafikası ilə hazırlanıb və bu qrafikada mobil telefon çox süni görünür. Yəni, telefon qrafika ilə hazırlanması orada bilinirdi. Baxmayaraq ki, Kənan özü bir rejissor olaraq bu qəza səhnəsini çox bəyənir. Mən bir tamaşaçı olaraq bu səhnəni bəyənmədim. Filmdə belə bir səhnə var. Kənan Əməm Pərvin Əbiyevaya deyir, mən uzun zamandır xanımlarla diyaloq qura bilmirəm. Birinci hissədə olduğu kimi bu sözləri Fərdə Amin desəydi, bu inandırıcı görünərdi. Amma Kənan Əməmin görünüşündə olan bir şəxsin bu sözləri deməsi ağla sığmırdı və həqiqətin süyünü görünürdü. Bu filmdə Kənan Əməmin oğlu Hüseyn Əməm Kənanın, yəni Ədişin oğlu rolunu canlandırır. Onun bu filmdəki obrazı çox bilmiş, dil-dil ötən, bəzən hətta Varavskoy danışan bir uşaq obrazıdır. Bu obraz nə qədər filmə rəngarənglik qatırdısa, bir o qədər də qəribə görünürdü uşağın bu hətta çox bilmiş olması və daima atasına irad tutması və yaxud da söz savaşında qalib gəlməsini mən bəyənmədim. Gecə Qonağı birinci hissədə Fərdə Aminin canlandırdığı obraz nə cür məsələdən xəbərsiz obraz idisə, həmən obraz Gecə Qonağı 2-də köçürülüb Ədişin, yəni Kənan Əməmin obrazına və bu şəxsən mənə heç xoş olmadı, bunu da bəyənmədim. Fokus məsələsi xaric operator işini bir mənalı olaraq bəyənmədim. Hər yanılmıramsa, Gecə Qonağı 2 filmi drama janrında çəkilmiş bir filmdir. Lakin drama janrında çəkilən bir film üçün bu filmdə tamaşaçıları həddən artıq güldürən səhnələr var idi. Bu filmi izlədiyim vaxt müəyyən məqamlarda mənə belə gəlirdi ki, 2001-2004-cü illərdə Azərbaycanda çəkilmiş və ASTV kanalından yayımlanan hansısa bir filmi izləyirəm. Mən düzgün başa düşün, həmən vaxt çəkilən filmlərə heç bir etirazım yoxdur. Həmən vaxtda çəkilmiş çox gözəl filmlər var. Lakin bugünkü film təcrübəsi ilə məncə
daha gözəl film ərsəyə gətirmək olardı və bu film gələk mənə 2001-2004-də çəkilmiş hansısa bir yerli istehsalı filmi xatırlatmayaydı. Ən azından mənim bu filmdən belə bir gözləntim yox idi. Filmi izlədiyim vaxt məndə bir sual yarandı. Nədir oldu ki, Pərvin Əbiyeva Kənan MM-in oğlunu avtomobil qəzasında vurur və bundan təxminən 1-2 gün sonra ona aşıq olur. Yəni burada hadisələr çox tez baş verdi və bu iki şəxsin arasında nədir oldu ki, sevgi yarandı? Buna vaxt ayrılmayıb, sadəcə olaraq qəza baş verdi, bir-birlərini gördülər, aralarında nəsə hiss yarandı və bu hiss sevgiyə çevrildi, bu iki şəxs bir-birinə aşıq oldu. Bu çox tez baş verdi. Filmdə musiqi sədaları altında müşahidə olunan bəzi səhnələr ümumiyyətlə mənə hansısa bir klipləri xatırlatdı. Pərvin Əbiyevanı hər hansısa bir rola çəkən rejissorlardan və klimorlardan xahiş etmək istəyirəm ki, onun dodaqlarına çoxlu qırmızı pomada çəkməyin. Bu həmin aktrisaya yaraşmır. O özü də razıdır bu fikirlə. Növbəti kadrda da siz özünüz də buna əmin ola bilərsiniz. Nə vaxt ki çoxlu qırmızı pomada vurulur, bu sizə yaraşmır. Siz nə düşünürsünüz bunun? Mən bu fikirlə razıyam. Heç yaraşmır. Özüm də yaraşdırmıram. Məndə ancaq fotosessiyalarda buna edəmək olar. O da işığı yaxşı nizamlasalar. Razısınız? Razıyam. Yaxşı. Bundan sonra rejissorlar buna diqqət eləsin. Qırmızılardır. Eləsinlər. Təsəvvür edin ki, filmdə belə bir səhnə var. Pərvin Əbiyeva və Kənan MM kluba gəlirlər və Kənan MM ofisantdan çay istəyir. Ofisant ona bildirir ki, burada çay yoxdur. Bundan sonra Kənan MM qaynar su istəyir və qaynar su gəldikdən sonra zibindən hazır çay çıxarır və çayı orada dəmləyir. Bu səhnəyə baxanda həm tamaşaçılar çox güldü, mən də güldüm və məndə bir sual yarandı. Bu nəyə görə idi? Mənim fikrimcə bu filmdə kitab sözlərindən çox istifadə olunurdu. Məsələn, sən mənim ən bahalı daş qaşım idin və yaxud da 20 min çox azdır. Mən o qədər ucuz deyiləm, sənin hisslərin belə ucuzdur. Bu tip sözlər və bu səhnələr sadəcə olaraq filmə süniliyi qatırdı. Gələk musiqi məsələsinə. Filmdə səslənən musiqiləri həm bəyəndim, həm də bəyənmədim. Bəyənmədim ona görə ki, məncə hər film üçün xüsusi musiqi bəstələnməlidir və ona uyğun sözlər yazılmalıdır. Necə ki, Elmar Bayramovun Don Marleone filmində bu belə idi, yaxud da Emil Quliyevin Pərdə filmində. Bu arada ikinci Pərdə filmi 16 noyabrdan kinoteatrlarda yayımda olacaq. Amma bəyəndim ona görə ki, mövcud olan mahnıların filmlərdə istifadə olunması ilk dəfə deyildi və bəzən doğru seçim olanda bu çox da yaxşı nəticə verir. Filmin montajını da tamamilə bəyənmədim. Lakin bütün bunlara baxmayaraq, film izləyiciləri bütün film boyu sakitcə onu izləməyə vadar edə bildi. Qala gecələrdə mən görmüşəm ki, izləyicilər sadəcə olaraq film maraqsız olduğundan bir-biri ilə söhbət edirlər və filmə elə də əhəmiyyət vermirlər. Maraqlıdır ki, mən bu filmi nə qədər bəyənməsəm də Kənan MM-in Instagram storiesində etdiyi paylaşımlardan görmək olar ki, bu filmi bəyənənlərin sayı da bir o qədər çoxdur. Filmə verəcəyim qiymətə gəlincə isə təəssüf hissi ilə qeyd edirəm ki, mən bu filmi maksimum 5 ulduza layiq görürəm və hesab edirəm ki, Gecə Qonağı 2 yenidən çəkilməlidir. Çünki bir tamaşaçı olaraq bu film mənim ondan olan gözləntilərimi doğrultmadı. Hər halda bu fikirlər mənim şəxsi fikirlərim idi və düşünürəm ki, siz bu filmi bəyənənlərdən və yaxud da mənim kimi bəyənməyənlərdən olmaqdan ötürü kinoteatra gedib ən azı bir dəfə bu filmi izləməlisiniz. Daha bəziləri kimi qalıb gözləməməlisiniz ki, nə vaxt filmi YouTube-a yükləyərlər və siz onu pulsuz izləyərsiniz. Bu arada Kənan MM özü də filmi kinoteatrda izləməyib, YouTube-da izləmək istəyən tamaşaçıları heç də bəyənmir. Əlbəttə, söhbət kinoteatra pul sərf etməyə imkanı olmayan insanlardan getmir. Kommentariyalarda yazmasınlar ki, kiminsə buna imkanı çatmır söhbət. Yəqin ki, mən düşünürəm, o insanlardan gedir ki, gündə 2-3 qutu siqaretə, müxtəlif lazımsız şeylərə pul xərcləyirlər, amma bir filmi gedib ən azından səhər seansında 4 manata, 3 manata və ya 5 manata izləmək olar. Ondansa gözləyirlər ki, film YouTube-a yüklənsin və filmi pulsuz izləsinlər. Yəqin ki, söhbət bu adamlardan gedir. As baxışının növbəti buraxılışı başa çatdı. Məni Instagram, Facebook və YouTube-da izləyə bilərsiniz. YouTube-a gəldikdə isə kanalıma abunə olun ki, kanala yüklənən videolardan ilk növbədə siz xəbərdar olasınız. Kanala abunə olduqdan sonra orada bir zınqrov işarəsi görəcəksiniz. Onun üstünə də klik edin ki, kanala video yüklənən kimi sizə bildiriş gəlsin. Bugün isə bu qədər. Özünüzə yaxşı baxın. Hələlik. Həddən artıq gülüş səhnələri ilə doludur. Nəhayət ki, Gecə Qonağı 2 filmi haqqında hazırlayacağım. Filmdə belə bir səhnə var. Kənan MM Pərvin Əbiyevaya deyir, mən uzun zamandır qadınlarla ünsiyyət qura bilmirəm. Yox, qaqo ünsiyyət, diyaloq qura bilmirəm. Əlbəttə ki, bu filmin qala gecəsində, bu fikirlərimdə sizlərlə paylaşacağım.
bölüşəcəm. İndi şurada da qoyum. Bəyənmədiyim nüanslara ki, onların sayı məncə bəyəndiyimlər. Təəssüf ki, filmdə bəyəndiyim nöqtələrin qəza törənən zaman, yox, qəza baş verən zaman da orada bir zınqrov işarəsi olmalıdır, həmən işarəyə də. Orada bir zınqrov işarəsi olmalıdır, onun üstünə də